YouTube kanalımın değerli izleyicileri, hoş gördük her birinizi. Savcı rayonu Zabrat bir kəsəbəsində 2 sot yarımda kürsülü qoşudaşla dikilmiş 3 otaqlı həyət evi satışa çıxıb. Gördüyünüz bu həyət evidir. Həyəti genişdir, ağac gül əkmək üçün torba sahəsində saxlanılıb. Qazı, suyu, işığı çəkilib və daimidir. Qiyməti 55 min manatdır, real alıcılara indirim olunacaq. Marşrut dayanacağına da yaxındır. Daxil oluruq evə. Aboy vurulub kombi istilik sistemi xətti çəkilib. Bura mətbəxidir. Mətbəxin ölçüsü 3.5-ın 4-dədir. Genişdir mətbəxi. Bura qonaq otağıdır. Qonaq otağının ölçüsü 6.5-ın 4-dədir. Otaqları geniş həm də işıqlıdır. Pəncərlərin qarşısını heç nə kəsmir. Bu yataq otağının ölçüsü də 5-in 4-dədir. Bu yataq otağı da 4-ün 4-dədir. Videonun aşağı hissəsində əlaqə nömrələrimiz də qeyd olunub. Əlaqə sonunuz olsa, zəhmət olmasa əlaqə saxlaya bilərsiniz. Diqqətiniz üçün minnətdarım, dəyərli izləyicilər.